Ama böyle de olur. Bak, evvelden deyim size, sonra mənimle dava eləməyin. Bunu mütləq deməliyəm size. Birine böyle de olur herden. Tez-tez de olur. Birine gizdin yaxşılığı elirsən, gizdi. Heç özü de bilmir. Heç kəs de bilmir. Allah da gəlir, deyir ki sənə, bax qulaq asın mənə, deyir, mən də sənə kömək eləyim bu işdə, ixlası artırasan, deyirsən, İlahi, əlbəttə kömək elə. Necə kömək eləyəcəksən mənə? Sən ona gizli yaxşılıq elə, mən şərait yaradacağım, yaxşılıq elədiyin adam sənə xəyanət eləyəcək. Mən belə bir şərait yaradacağım. Vay, belə də olur, bəli, belə də olur. Görüm, dözə biləcəksən. Gizli eləmirsən, gizli birini eləyirsən, hamı da səni qınayır ki, bu niyə onu eləmir? Sən də danışmırsan, dözürsən. Şeyh Abbas Qumiddə Ahirət Mənzilləri kitabı yazmışdı. Deyir, kitab yazmışdım, getmişdim kəndə, evimizə. Tətil idi, dər. Deyir, mənim kitabımdan kəndin mollası çıxır danışır hər gün. Deyir, mən filan kitabdan danışıram. Atam da gedir onun minbərinə qulaq asır, gəlir evdə mənə danlayır məni ki, görürsən filan kəs molla çıxır filan kitablardan danışır. Sən isə bilmədin. Deyə bilmirəm ki, mən yazmışam onun danışdığı kitabı, demirəm. Ətraf deyir ki, bu hər gün sənə danlayır, deyir öyle, axıracan deyir, o da avam kişidir, indiki kimi deyil ki, amma bilə kim nə yazıb. Deyir, demədim elə buna heç vaxt. Heç vaxt demədim. Gizli eləmsən birinə yaxşılıq. O da sənə xəyanət eləyir. Özü bilmirəsən ona yaxşılıq eləmsən. Hədislərdə var, bu məqamda sevinin. Şad olun. Yaxşılıq elədiyiniz adam ki, gizli ona yaxşılıq eləmirsiniz. Sizə xəyanət eləyəndə sevinin. Çünki bu ixlası artırır. Bu xalisliyi artırır. Buna Allah xüsusi mükafat verəcək. Xüsusi mükafat. Qədri bilinməyən yaxşılıqlarınızın qədrini bilin. Bax, belə bir cümlə deyim sizə. Qədri bilinməyən yaxşılıqlarınızın xüsusi mükafatı var. O yaxşılıq ki, gizli eləyirsən, qədrini bilmirlər. Yaxud da gizli yox, aşkar eləyirsən Allah üçün. Allah da imtihanı eləyəcək axı. Allah üçün eləmirsən, amma aşkar. Allah yaxşılıq elədiyindən sənə zərbə vuracaq. Sən narahat olsan, deməli, ixlasın yoxdur. Peyğəmbər nə qədər xidmət elədi insanlara, əvəzində neynədilər, xəyanət elədilər. Peyğəmbər yorulmadan xidmət elədi, insanlar neynədi, iş qalmadı eləməsinlər. İmam Səccad əleyhissalam İmam Hüseyni dəfn eləyəndə, yaralar dolu idi İmam Hüseynin bədənində. Bir yara var idi çiynində, köhnə yara idi. Bəni Əsəd qəbiləsi soruşdu ki, İmam Səccaddan bu yara hansı döyüşdə alınıb, bu Kərbəlada alınmayıb, bu köhnə yaradı. İmam ağladı, dedi, bu yara döyüşdə alınmayıb, gecə bunlar yatanda bu küfəlilər, mənim atam çiynində onların evinə yemək aparırdı, özləri də bilmirdi. İndi həmin küfəlilər atamı qətlə yetirdi, həmin küfəlilər. O ki, gecələr çiynində onlara yemək aparırdı. İmam Baqir əleyhissalam buyurur ki, Peyğəmbər biz əhli beyti bu cəmaata vəsiyyət eləməsəydi, Peyğəmbər desəydi ki, mən dünyadan köçəndən sonra əhli beytimə zülm eləyin, siz bundan artığını eləyənməzdiniz. Peyğəmbər birdən desəydi ki, mən dünyadan köçürəm, mənim əhli beytimə öldürün. Nəuzubillah, məsələn. İmam Baqir əleyhissalam deyir. Deyir, belə desəydi də, dayı siz bundan artığını eləyə bilməzdiniz. Sizə bizi əmanət qoydu belə elədiniz siz. Əmanət qoydu. Xalis bəndələrin cavabı bu olur adətən. Xalis bəndələri daşlayırlar, söylürlər, indi də sosial şəbəkələrdə. Mən özümə işarə eləmirəm, amma mən xalis açanla oldum. Deyər ki, birdən özünü nəzərdə tutur, yox. Mən açanla xalis oldum ki, özümü nəzərdə tutum. Xalis bəndələrdən danışıram. Görürsən, onları topa tuturlar, daşa tuturlar, söylürlər, təqqir edirlər, tənqid edirlər, dözməlisən. Dözməlisən və bilməlisən ki, xidmət elədiyin cəmaatdan adətən zərbə alacaqsan. Başına qaldıracaqlar, yerə vuracaqlar. Başına... Bundan sən nastrenyon ruslar demişsən, əhval ruhiyon dəyişsə, sən xalis adam deyilsən, ixlaslı adam deyilsən. Siz deyə bilərsiniz ki, bizi ixlasdan qorxudursan ha. Bəli, mən də deyirəm, qorxuduram. Mən boynuma alıram. İxlaslı olmağın
Qorxulu tərəfi budur. Neyin belədir, yalandan deyim belə deyil. İxlaslı olun, kef eləyin. Yox, ixlaslı olun, ixlaslı, xalis iş görməyin bu tərəfləri var, indidən bilin. Yandıra biləcək səni. Yandıracaqlar. Amma yanmayasan gərək, dözəsən. Əvvəldən deyirəm sizə. İmam Sadiq əleyhissalama bir nəfər dedi ki, sizi çox istəyirəm. Dedi ki, onda get çətinliklərə hazır ol. Əvvəldən səmimi. Mən də buradan danışıram ki, ixlaslı olaq, yanda deyirəm ki, çətinliklərinə hazır olun. İxlasın çətinlikləri var. Xalis olmağın, Allah üçün iş görməyin, gizli yaxşılıq eləməyin belə çətinlikləri var. İmam Hüseyin əleyhissalam nə dedi Aşura gecəsi, sabahki gecə idi. Dedi ki, kim mənlə qalsa tikə-tikə doğrayacaqlar. Baxın da özünüz, qalırsız qalın. Kim ixlaslı olsa qədri bilinməyəcək. Baxın da özünüz. Mən də belə deyirəm. Kim Allah üçün iş görsə, Allah rızası üçün xalis iş görsə, cəmaatın yaxşılığını, cəmaatın mükafatını düşünməsə, çox sağ olu üçün iş görməsə, o mütləq zərbə alacaq həmin cəmaatdan. Belə çətindir ki onda, çətindir. Kim istəmir olmasın. Bəs niyə ixlaslı olanlar azdır? Niyə xalis niyyətlə iş görənlər azdır? Niyə cəmaatın çox işini reklam eləyir? Hardasa eşitdirir axır, dözmür. Nə isə o yaxşılığını hardasa eşitdirir. Niyə? Çünki xalis olmağın belə problemləri var. Hamı dözə bilmir. Çünki yaxşılığı gizli eləməyin belə problemləri var. Hamı tab gətirə bilmir. Mən sizə deyirəm, gizli cəmaata yaxşılıq eləyin və əvvəldən deyirəm, sizin qədrinizi bilməyəcəklər və dözün buna. Qədrinizin bilinməməyinə. Qırmızı xalça salmayacaqlar ayaq uzun altına. Bir dəfə bir vaiz, məndə o cürət yoxdan o dedi, mən baxırdım, dedi mən 40 ildir, 50 ildir, təmənnasız dedi. Özdə sözünə də inanıram. Təmənnasız dedim mən sizə xidmət edirəm, amma olmayan pisliklər sizdən görmüşəm, amma davam eləyəcəm yenə xidmətimə. Olmayan da pisliklər sizdən görmüşəm. Bax, buna ürək istəyir. İxlas budur, xalis niyyət budur. Çünki sən yaxşılığı eləyib deyəndə ona, asılı olaraq, istərsəməz adama biri yaxşılığı eləyəndə, asıllıq yaranır. Mən istəyirəm elə bu minbərdən deyim ki, kiməsə biz yaxşılıq eləmişiksə, əgər, mən bunu elə bu söz gəlmişkən deyim, heç vaxt o yaxşılıq səbəb olmasın ki, obyektivliyini itirsin. Sabah desin ki, mən filan kəsi tənqid eləmiyim, mənə yaxşılığı deyib. Bu düzgün iş deyil. Yaxşılığı dəyib öz yerində, tənqid öz yerində. Bunun lazımdır tənqidin öz fikrinə. Nə iləsə razılaşmayarsan, deyərsən. Amma bir şey var da hər halda, yaxşılığı biləndə göz axır qalır da ki, bu mənə yaxşılıq eləyib. Sən onu deməyəndə o özün sərbəst hiss eləyir, rahat sənə xəyanət eləyir. Sən də dözürsən, düşsən, əcəb eləyirsən. Ləzzətdir, əla. Elə. Çünki bilirsən ki, Allah onu yaxşı kompensasiya eləyəcək. Allah xüsusi qarşılayacaq. Bir alim danışırdı ki, Allahın belə imtihanları var da qəribə. Bir xristiyan Rus idi, gəlmişdi, İmam Hüseyin vasitəsilə İslamı tanımışdı. Getdi İmam Rızanın hərəminə, İslamı qəbul elədi, müsəlman oldu. Elə oradan çıxdı, zəng gəldi. Anası dedi ki, oğlum, xərçəng olmuşam, bu yaxında dünyadan köçəcəm. Ay Allah, bunu biraz əvvəl deyərdim buna. Oh, hələ müsəlman olmamışdan yox. Deyir, alim deyir, mən narahat oldum. Deyər ki, elə başlandı ki, mən müsəlman olmağım. Deyir, bu cavan şu oğlan da necə mərifəti. Dedi ki, hesab elədim ki, Allah məni qəbul elədi ki, belə imtihan elədi. Dedim ki, maşallah da belə adam. İxlas belə bir şeydir, xalis niyyət belə bir şeydir. Əvvəlcədən deyim, istəmirsiniz ixlaslı olmayın. İxlas, yəni istəmirəm mənə təşəkkür eləsinlər. Allah da deyir, yoxlayım görüm necəsən sən. İstəmirsən sənə təşəkkür eləsinlər, yaxşılıq elədiyindən naşükürlük görəcəksən. Ki görsənsin ki, mən daha naşükürlük demədim, ay Allah. Dedim ki, təşəkkür eləməsin, daha xəyanət demədim ki. İstəmirəm elə, istəmirsən istəmirəm. Və sən nəfsin necə əzilsin? Nəfs belə əzilir. Deməli, ixlas
çox başınızı ağrıtmayacağım, istidi görürəm. Amma məclisdə oturmaq, da indi biz İmam Hüseyn məclisində də istidən giləylənənməliyik ki, da İmam Hüseyn bu qədər danışırıq, biz də biraz tər geçsin, bizdə neyib yoxdur. Deməli, ixlas bizim ziyanımıza qutarır. İxlaslı olmaq bizim ziyanımızadır. Bəli, qısa müddətli ziyandır, qısa müddətli. Qısa müddətli ziyandır. Amma əbədi xeyir. İndi hansını seçirsən, seç. Hə, dedin, alqışladılar. Bu alqış biraz xeyir. Bitti. Sonra əbədi ziyan gəlir. Amma ixlaslı adamları öz zamanlarında qısa müddətdə dəyərləndirmirlər. Amma kimlər qalıb tarixdə, qəlblərdə yaşayan? Kimlər qalıb? İmam Hüseyn niyə qəlblərdə yaşayır, Yezid kimlər yox? Ona görə ki, xalis niyyətlə, heç bir təmənna güdmədən, təmənnasız sevgi bu qədər cəzb edir, görürsünüz, min il keçib Hüseyn Hüseyn deyib ağlayır zamanı, gözyaş dökür. Görürsünüz, yenə də uzun müddətli xeyirdir ixlas. Öz zamanəsində böyüklərin heç birini dəyərləndirməyiblər, illər, əsrlər keçib, sonra ağlayıblar ki, onun qədrini bilmədik. Əsrlər keçəndən sonra. Həzrət Əleyhisselamın bir yaxşılığı var, üzüyü çıxardır, namazda verir bir fəqirə, rükü halında, Allah Quranda tərifləyir. Bəzilər deyirlər ki, görəsən bu bir dənə üzüyü verməyə niyə tərifləyir? Bəzilər də ki, ağıllıydı, deyirlər, yəqin bahalı üzüymiş ona görə. Amma alimlər təfsir edir, deyir ki, söhbət üzüyün qiymətində deyildi, verənin niyyətində idi. Çox adam çox adama çox şey verib, gizli də verib, amma niyyət qarışıbsa, ola bilər gizli verəsən, amma sonra dözməyib açasan. Gizli vermirsən, Allah ne üçün eləyir ki, o sənə xəyanət eləsin? Ola bilərsən, xalis iş gördün, gizli elədin, sonra Allah imtihan qurur. Həmin adam sənə xəyanət eləyəndə dözmürsən, deyirsən, sən bilmirdin, mən belə, bəs salam, getdi işini dalıca. Xarab oldu, getdi. Ailələrdə analar deməsin, mənim qədrimi bilmədilər. Atalar deməsin, mən ömrümü qoydum, uşaq mənə dəyərləndirmədi. Deməsinlər. Uşağa qədir bilməz deməyin. Nankor deməyin. Düzgün bir şey deyil bu. Həyat yoldaşına xidmət elə, əvəzin bilsə, qədrini bilməsə, sənə üçün əhəmiyyətli deyil. Sən xidməti davam elə. Kişiyə də aiddir, qadına da. Qədrini bilər, bilməz sən narahat eləməzsin. İxlasla nifaqın fərqi nədir? Muxlis, münafiq. İxlas yaxşılıqları gizlədəndir, münafiq pislikləri gizlədəndir. Niyə biz ixlasdan danışdıq, onu açır ama. Niyə ixlasdan danışdıq? İxlas yaxşılıqları gizlətməkdir, nifaq pislikləri gizlətməkdir. İnsan pisliklərini gizlətməyə adət eləsə, yavaş-yavaş münafiq olur. İnsan yaxşılıqlarını gizlətməyə adət eləsə, yavaş-yavaş muxlis olur. Bir şeyi vurmaq istəyirsənsə, onun ziddi ilə vurmaq lazımdır. Pislikləri gizlətmirsən seçimdə yollarını dedi. Aşkar eləməyin yolu hesab kitabdır, tövbədir dedi. Biri də budur ki, gizli pisliklərini istəyirsənsə özə çıxsın, gizli yaxşılıq çox elə. Onda görə də içində bir şey baş verir. Elə bil o içindən tullayır atır pislikləri bayıra. Özü aşkar olur. Yaxşılıq sıxışdırır pisliyi çıxardır üzə.